Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Əmək pensiyalarının indeksləşdirilməsində yol verilən ayrı-seçkilik aradan qaldırılır. Bu, əmək pensiyaları haqqında qanuna təklif olunan dəyişikliklər sayəsində mümkün olacaq. Xəbərə doğru xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sektor müdiri Aynurə Zamanova Xəzər xəbərə deyib ki, bütün növ əmək pensiyaları hər ilin əvvəlində vahid qaydada indeksasiya edilərək artırılacaq. Digər bir dəyişiklik isə Prezidentin ötən ilki sərəncamı ilə pensiyalara 200 manatlıq əlavələrində ümumi pensiya məbləğində daxil edilərək birgə indeksasiya olunub artırılması ilə bağlıdır. Gələn il üçün pensiyaların artımı bu il ərzində qeydə alınmış orta aylıq əmək haqqının artım faizi ilə müəyyən edilərək, orta aylıq əmək haqqında artım faizinə isə Dövlət Statistika Komitəsi müəyyənləşdirəcək. Bundan başqa təkliflər, Milli Məclis tərəfindən təsdiq edilsə, qulluq stajına görə pensiya alan şəxslərin təqaüdləri də hər il orta illik əmək haqqının artım faizinə görə indeksləşdiriləcək.